Siyasi birliğinin sayıca dördüncü görüşü Birleşmiş Krallıqda keçirilir və artıq rəsmi hissə yekunlaşıb. Liderlər bir sıra panel sesiyalarında iştirak etdi. Üç dərmi masa baş tutdu. Biri Rusiya, Ukrayna və Avropada təhlükəsizlik məsələlərinə həsr olunmuşdu. Biri miqrasiya məsələlərinə həsr olunmuşdu. Digər panel sesiyası isə energetika və bağlantı mövzusunda keçirilmişdi. Azərbaycan Prezidenti İlham Əliyev məhz bu panel sesiyasında iştirak etmişdi. Panel sesiyalarından sonra yekun panel sesiyasında baş tutdu. Hansı ki 44 ölkənin liderini bir yerə topladı. Summit barədə nələr demək olar? Summit Avropa ölkələrinin daxili məsələləri müzakirəsi üzərində ciddi şəkildə fokuslanmışdı və bu ilki görüşün daha öncə keçirilən görüşlərdən bir fərqi idi. Birləşmiş Krallığın baş naziri özünün yeni siyasi gündəliyi barədə kifayət qədər çox danışırdı. Fransa Birləşmiş Krallıq münasibətlərinin və Avropa İttifaqı Birləşmiş Krallıq münasibətlərinin yenidən başlanacağına və o münasibətlərə yenidən baxılacağını elan etdi. Eyni zamanda Avropa ölkələrinin Avropada hansı qüvvələr hakimiyyətə gəlməyindən asılı olmayaraq Ukrayna arxasında durmalı olduğunu bildirmişdi. Eyni zamanda Amerika Birləşmiş Ştatlarında keçiriləcək prezident seçkilərində Trump'ın mümkün qələbəsi nəticəsində baş verə biləcək geosiyasi dəyişikliklərə baxmayaraq Avropa İttifaqı ilə və Avropa ilə Amerika Birləşmiş Ştatları arasında münasibətlərin çox böyük əhəmiyyət kəsb etdiyini və bu münasibətlərin heç bir halda Ukraynadakı müharibəyə mənfi təsir göstərməli olmadığı vurğulanmışdı. Bu sammitdən eyni zamanda Azərbaycan-Ermənistan sülh danışıqları gözləntiləri var idi. Biz bundan öncəki canlı bağlantılarda və dünən təqdim etdiyimiz reportajda da danışmışdıq. Lakin Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev öz açıqlamasında bildirdi ki, Ermənistan tərəfi bu görüşdə iştirak etməkdən yayındı. Düzdür, daha sonra Ermənistan tərəfi Azərbaycan tərəfini günahlandırmağa cəhd etdi. Lakin biz burada kuluarlarda Birləşmiş Krallığın nümayəndə heyətinin üzvləri ilə həmsöhbət olduq. Birləşmiş Krallığın Xarici İşlər Nazirinin mətbuat konferansı baş tutacaqdı və mətbuat konferansı yerli, yəni Britaniya mediası üçün olsa belə biz rəsmi şəxslərlə həmsöhbət ola bildik və onlara bir sual verdik ki, görüşün baş tutmaması nə ilə bağlıdır və Birləşmiş Krallığın vasitəçilik missiyası buna nə təsiri var və Birləşmiş Krallığın rəsmiləri bizə bildirdilər ki, Birləşmiş Krallıq əslində vasitəçilik məqsədi güdmür və sadəcə yaxşı bir ton olaraq ev sahibi ölkəsi kimi, digər sammitlərdə də olduğu kimi bu görüşün keçirilməsinə səy göstərildi və vurğulandı ki, Azərbaycan ilə Ermənistan arasında son müddətdə ciddi bir irəliləyiş var, daha öncəki illərin müqayisə eləyəndə təbii ki, lakin görünür o mövcud olan və yaranan müsbət siqnallar kifayət etmədi ki, bu görüş baş tutsun, amma bir daha vurğulandı ki, Birləşmiş Krallıq heç bir halda vasitəçi və yaxud da ki, üçüncü tərəf olma məqsədi güdmür. Beləliklə, summit barədə demək olar ki, hansısa konkret bir nəticə əldə olunmadı. Düzdür, Wiesbaden-də, Almaniyanın Wiesbaden şəhərində 700 nəfərdən ibarət olacaq NATO missiyasının yaradılacağı elan olundu, amma bu artıq summitdən öncə qərarlaşdırılmışdı və sadəcə summitdə elan olundu Jens Stoltenberg tərəfindən. Amma faktiki olaraq summit hansısa bir konkret nəticə ilə yadda qalmadı və daha çox Birləşmiş Krallığın yeni hakimiyyətinin öz siyasi gündəliyini açıqlaması formasını aldı və burada olan jurnalistlər də və biz xarici medyanda izləyirdik və eyni zamanda siyasi ekspertlər də o qənaətə gəlirlər ki, Avropa Siyasi Birliyi formatı yeni nəfəs tələb edir və artıq onun hüdudları və missiyası sanki qeyri-müəyyən olur və nə məqsədə xidmət etdiyi də tam aydın deyil.